Pom na wadze. A kiedy? Chabora! Na bycie chabora se... Ay babasın, ne varsın burada? Dur, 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 oy! Ay, yardım he! Ay baba, sen de kocalanda, şey, ağlın başından gedirik. Kafını koyu koyu aynadan, ne düştün sen? Bu amdana kalsın, bu həkimi. Hamısı bunun zibiritler, ha, uyu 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 benim dağımda bana. Həkimin ne günah var, ay baba? Həkim mi deyip sen özünü aynadan tulla? Abana, dünən həkimə getmişdim, həkimə. Həkim məni muayene elədi, iğnə dərman yazdı, dedi bir ay kafıdan çölə çıxma. Mən də onu görə aynadan düşürüm, da qarım qadın qadın. Kaçır, kırağı dur, evreye partiyle. Ay, salam aleyküm. Salam. Ay, hara geçsin böyle? Kanka, sabah işte. Ben de işe gelirim indiden. Aa, laf yaxşı, laf yaxşı. Yaxşı, sabah işe gireceksen sen indiden ne geçsin? Kanka, sabahları deyirlər avtobusdan qiyməti qalxacaq 40 qəpi olaya. Ben de hazır günlendən gelirəm ki 30 qəpi verim. Neye göre 10 qəpi artık verməliyəm? Gel böyle bir gün daha, iki gün daha, ola bilsin 500 ona qalır. Kanka, sen kal. Ne qabara, kimse qabara sen, hay? Aksak kal. Arkamca qatılar, maa kömeylə. Öldürəcəklər mən, mən bir yerdə gizlət. Oo, ne ol qabara, ne görmə? Ay baba, borcum var. Borç içinde öldürecekler bak. Mal kömeli ne olur ay baba. He, onda sen bunu uzak bırak, bırak. Gel böyle sana da diyeceğim bu eşeği. Ne versin? Uzak uzak. Bak. Aşağı uzak, aşağı bak. Salma aksakal. Ay ne şüphem sana, sen kimse kapana. Bak aksakal, bir tane antilaf var, bu yüzden kapsamıştı be. Görmedin ki onu. He yok kadar, görmemişim abana, yok. Ha İlhami. Bu nedir be burada? Ha, bu mu? Bu baba eşekti. Bu da onun nevesidir. Elan ayak sokko. Bu aslında bu neve nenesinden gezmeldi. Babasından gezmemeldi. Yok kadın ya. Bu aslında babasından gezmeldi. Ha yok ya sokko. Sen kadın hanım. Bu aslında nenesinden gezmeldi. Babasından gezmeldi. Ben özüm de kendi şuan olmuşum. Bir sefer böyle şey görürüm. Ayak bak. Sadece bu babasından gezmeldi. Haydi aksakal adam sana, ah bak ne de ben sana deyirəm ki nenesinden gəzir. He, ben sana deyirəm bu babasından gəzir. Ben de sana deyirəm ki nenesinden gəzir. E sen neyin alardın? Ben istesem babamla gəzir, ben istesem de nenemle. Deyirəm, hava soyuq olsa da buranın qəşəng havası var. Qurban olaram ey Gəncəmizə. Hə, mən sana deyirəm de nenə var ev, evde otursan. Hə, çıxıb gəzmək lazımdır ki. Hə, qoy, qoy, canını salıq. Yaman oynaqlarım ağır idi. İnansan səhərə kimi yata bilmirəm. Hə, bütün gün yevçisən. Gör nə boyda olursan. Bir hərəkət elə adam ha. Və nə var mı? Biraz idmanla məşğul oldun, nə qara? Hə, nə idmanla məşğul olum? Futbolla məşğul ol, voleybolla məşğul ol, həm biraz velosiped sür. Ay, Allah qələ bil. Fala bax sən. Hardan bildin? Mən üçünlə də məşğul olum. Bir şey də var ki, həddindən artıq idman eləmək də ziyandır. Sən gündə neçə saat idmanla məşğul olursan? Belə baxır da qaqa, Play Market'dan yükləmişəm, telefon zarekası qutarama kimi məşğul olam. Hə, dur rədd ol hə bunu. Hə, nədir? Bu Play Market'də velosiped da var, sonra voleybol da var, futbol da var. Hə, dur rədd ol. Nədir? Bu kənə zəng edir ya. Hə, qardaş, o kimdir? Səhər tezdən əsəndən bir yerdəyəm. Rezi zəng gəlirsən. Borçiyasıdır, pul götürmüşsün bundan borca. Dedim 2 günə qaytaracağım. O da bir ay deyir ki, qaytaranmamışam. Zəng zəngin dalına, ta bezirib, ta 50 dəfə zəng edir cümlə. Ta olmayandan sonra sən neyinəsən, ey? Qaqa, iş orasıdır ki, yəni olsa, olub verməsəm adam deyiləm. Vallahi yoxdur, verəmirəm ona görə. Sənin xəbərin var, bir aydı mən yata bilmirəm. Gözümə yuxu getmir. Ha, haqqı desən, bir aydı sən borca görə yatmırsan. Ha, qaqa, inansan, sən öl, bak, kiməsə borcum olsa, yata bilmirəm lan mən. Özümün asılı öldən, ha. Kiməsə bir manat borcum olsa, ha, yata bilmirəm. Ha, bak, zəhk gəlir, ha, gəl, qocam odur mu? Aha, sana, gəl odur. Mavi görmə, mavi ver onu, mavi. Alo. Ha, natikli sözünü denə. Ha, ha, nə borca, məsəl borcum var.
Kişiyə yetişinə məşğul ol. Mən sənə borcum zadı yoxdur. Yer. Zəng eləmə bir də bura. Vay sən nə qardın ha? Ha nə belə dedin? A qardaş, sən qadan demirsən bir aydır mən yatmıram. Gözümə yuxu getmir. Mən də özüm elə dedim ki, qov bircə gündə o yatmasın da. Gəl, gəl, gəl. Ola bir söz deyim qadana. Olar qardaş, buyur eşidirəm. Qardaş, pis başa düşmə. Pulum evdə qalıbdı. Mənə bir dənə siqaret ala bilərsən mi qardaş yana? Sən kartın nömrəsini mənə atarsan, mən sənə kartıma göndərərəm. Problem yoxdur. Hə qardaş, problem yoxdur. Hamının başına gələ bilər. Cavan oğlan da ölüyük. Kasat lazım deyil. Gəl, gəl görüm. Qardaş götürdüm ha, götürdüm. Ha problem yoxdur, problem yoxdur. Sən gəl. Xanım ondan pul götürmə, çıxanda mən verəcəm. Ha sağ ol qadanam, sağ ol, çox sağ ol, minnətdaram. Xanım tez bunu hesablayın, tez. Xanım bunları hesabla. Bəs qardaş bir ansı gerək götürmüşdü, onu da burasın üstünə. Ne sigaret? 55 manatlık kadar mı alıyorsun be? Ne? 55 manat ne demek? Ay ne oldu Vesa? Bu ne vaziyette? Ay dünən toya getmişdim, o qədər mişmişdim ki, o qədər mişmişdim ki, təyirdə mikrofonla aldım əlimə, ha nə dedim, nə demədim, bir də gördüm məni çırpırlar. Hə Allah köməyin olsun, hə mən də o toydayım, sənə gördüm, gördüm bunu. Məni vuranların içində sən də var idi, qərəmi? Hə, yox, mənə işim qalır, hə yox, mən vurmamışam, yox. Hə, yadıma düşdü, o ucu biz əqqabına sən vurdun məni, yadıma düşdü. Hə, yadıma düşdü. Axırda da mən yumruq vurdum. Hə, yox, deyəsən mən kimdəsə səhv saldım. Mən vurmadım səni. Yox, məni vuran sən idin. Yadıma düşdü, sən idin vuran məni. Duxun varsa bir də vur. Gəlmişəm, bax, təhbətək. Duxun varsa bir də vur. Vur da nə? Yox, duxun çatırsa bir də vur. Yaxşı. Yox, duxun çatırmıyım. Ay baba, bəs də nə qadanam sən, qəbsanlıqda da o qədər ağladın, qoymadın molla da Quran oxusun. Ay, çıxı alır, bana çıxı alır, qədəmərim, ay məşlam. Ay baba. Nədə? Ay baba, sən bilərsən, qanın dadı nətər olur. Mən damırım, başına dönüm, nətər olur dadı. Bəs bu rəhmətlik nənəm sənə deyirdi ki, 60 ildir mənim qanımı içsən. Ay bala. Bu rəhmətlik nənənin beyni yox idi. Beynsiz idi, beyin yox idi onda bala, qədən alım. Hə baba, biləm, biləm. Harda mı sənə bala? Rəhmətlik nənəm həmişə demirdim, ay qoşa kaftar, ay imansız, beynimin ətini az yiyin. Hə, əşərim zətimi nənəm. Otur, gələk, sənə baba. Görürüm, hani hemen kapim vardı, buyurun. Onda kapim var. Bəlkə bundan ömrüm uzada bildim. Gelim sağlam. Ay nazik kutusu. Bu pulu bura sallan, benim ömrüm uzat. Bu neçin yaşayayım, ölmeyeyim. Bak bak bunu sana sallan, benim ömrüm uzat. Yaxşı mı?
abala, abala, ora pul salma, ora işte bir.